beşerin sayı eskilmez. Oh, Ezrail bir melekti, yolu kesilmez. Ezrail bir melekti, yolu kesilmez. Kapını bağlasan da seferden geçir. Bilirəm ki, Loğman müəllim nə qədər belə şeirlər yazıbdısa, bu ceyranın eşkinə də yazıbdı, elə deyilmi? Eşk olsun bütün analara, bacılara, sizə həvəs verən, sizə həyatda yaşamaq verən şeylər, analar, bacılar var olsun. Bu notları davam edeyim bir dəqiqə, deyir, ağlada ağlada, gəlir dünyaya ağlada ağlada, köşür ürünəyə. Həqiqi sevginin saf məhəbbəti duymadan yanından keçir ürünəyə. Kulak şirin sözden, tel oxşamaqdan, göz nurlu baxışdan, dil danışmaqdan, ömür çiçəklənər, xoş yaşamaqdan, ay Güləfən xanım, sözün acısını seçir ihliyən, idraçın kemalı, quşu dərinsə, haqqa pənah gətir, meydan şərinsə, ay kişilər, öz səhəngimizin suyu şirinsə, özə səhəngindən niyə içir ihliyən, Loğman müttəhimdir söz qabağından, əyri hızqız ardar, düz qabağından, nağdını qoymuşuq göz qabağından, isənin dalınca, qaçırıq niyə, var olun. Bizim ağdımızı qiymətləndirir. Gülxana xanıma eşq olsun. Qəllər çəkən Mustafa'da səndən kəmalı doymadan bilmirəm kimlər qoymadan qovuşmağa ceyranım bilmirəm kimlər qoymadan qovuşmağa ceyranım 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 düşmür Hacı Loğman'ın bu şehir yaracılığı günü bir toy gününe döndü. Biz de aslında bu yaracılık söhbeti gelirdi burada. Ona göre indi bizim çok güzel şairlerimiz var burada. Bizim kudretli şairimiz, büyük şairimiz Oktay Rıza var burada. Burada Kerem Kürgıraklı var. Burada çok istedadlı. Sizin Göyçe Mahallı'nın getirmesi. Eldar İsmail var. Nehenk şairlerdi bunlar. Ben onlara da söz veririm arada. Yani siz gerek onları da bərk algışlayasınız ki, bunları okuduğu sözlerin hamısını çoxunu onlar yazırdı. He? Ona göre. İndi Oktay Rıza müəllimine söz veririm. Oktay Rıza, Rəsul Rıza mükafatı, laureati. Sonra bir çox mükafatlar almış. Gözel tercümesi, gözel alim, büyük şair. Hem de bizim yakın dostumuz aynı zamanda Loğman müəllimin bir aksakal dostu, şair dostu.
Oktay müəllim buyur. Mənim kitabımın təqdimatında Oktay müəllim bir əl bayramlı idadılar. Oradan tədbirdən gecə saat 11-də gəldi özünü tədbirə çatdırır. Xahiş edirəm Oktay müəllim bu sədaqətinə görə onu alqışlayaq. Gecə saat 11-də gəldi çatdırdı, Tağı Sadiq gətirib qoyub getmişdi onu. Həzərat, keçən ilin, yox, onun əvvəlki ilin payızında şair Hacı Loğman da Muğanın baş şəhəri Səlyana yubileyə gəldi. Öz sədaqətini, səxavətini göstərdi. Odur ki, onun da bu məsələsinə görə əl çaldı. Mən istəyirəm bu məclisdən gedəndən sonra qələm götürür, ağ kağıza bu sətirləri köçürür. Hər vəsf edirsən, Həzərat, Pedagoji Üniversitetin müəllimi kimi istəyirəm davam elətdirim. Orada səs salmıyor. 44 ildir müasirə oxuyuram, məşğələ aparıram və məclisdə, ziyafətdə də birdən elə bilirəm ki, dərsliyəm. Ona görə deyirəm, və ya qudrətli sənətkarımız məclisin aparısı İlyas Tapdıq tədbirin lab əvvəlində dedi ki, çıxışçılara qulaq asın. Hərə bir dənə muxtar qurum düzəldib burada söhbət üçün şəraitə keçsə, onda gəlin elə, nə deyək buna? Yaxşı, əziz dostlar, belə sətirlər yarandı, biraz bundan qabaq. Vəsf edirsən doğma yurdu. O aşıqlara de orada sakit olsun da, burada çıxış edirlər axı. Vəsf edirsən doğma yurdu. Hər misranda sevgi odu. Nimunədir sürdüyüm bu qaynar həyat Hacı Loğman. Kaynar hayat Hacı Loğman kalem kötür müebbetle yazıp yarat Hacı Loğman. Ha, düştü yadıma bir iki misra ötürdüm. O beledi. Min meclisten gelsin sedan, mahni buğam ruhu qidan, kələm götür yorulmadan, yazıb yarat, hazır ol. Sətirləri birazdan kağıza köçürəm. Həzərat, Ulduz jurnalının 11-ci sayında mənim xeyli təzə yazılarım çap olunub. Baş redaktor Elçin Hüseynbəyli burada olduğuna görə demirəm. Onlardan birini Hacı Loğman bayramında səsləndirmək istəyirəm. Bütün nəticələr Əbəbili səsləsi pistör mənsin musik. Oktay, rübaylərdən oxu da bir 3-4 dənə. Yox, elə bir dənə şeiri oxuyum. Oxu, yaxşı oxu. Loğman 50-də oxuyaram. Bütün nəticələr səbəbdən gəlib. Ənəl-həq harayı Hələbdən gəlib. Dinim, etiqadım Ərəbdən gəlib. Dilim ta əzəldən özümünküdür. Gündüz görünürəm əli çıraqlı, qələmim narahat, qəlbim soraqlı,
tarih düz yazılmır. Novruza bağlı ilim ta ezelden özü mümkündür. Bazen tamam başkalaşıp iç ve bayırlar, niye bed haberi derhal yayırlar, Hazeri yine de parçalayırlar. Köy gölüm ezelden özümünküdür. Tebriz karmağında zorun zilletin, köyçe taptağında yazık milletin, Derbent çaynağında mütlakiyetin, erden borçalını görmek çok çetin. Ölünmüş memleket özümünküdür. Kirli katliyim koyduk arşive, latına kesmiş ikinci defa. Kalır değişmeden yalnız doğma ebedi dest xet özümünküdür. Bazen dost bildiğin çevrilir ya da, ya da ustadını hiç salmır ya da. Of yev yakamızdan ber yapışsa da, ölünmüş memleket özümünküdür. Ölünmüş memleket özümünküdür. Ayrılık çayı tek araz seçilip, şerabla beraber kan da içilip, zaman büyüdüce ölkem küçülüp, devlet hemşeli özümküdür. Devlet hemşeli özümküdür. Sağ ol Oktay Hacı Müellim. Hacı Loğman çok mübarek Hacı Loğman. Çok sağ ol Oktay Müellim, çok sağ ol. Size haber verim ki burada hele şairlerimiz yine var. Onlar darıkmasınlar. Burada Ülker Ateş var, burada Kerem Kürgıraklı var, burada Hacı İlyas var, güzel bir şair, güzel bir insan. İndi sözü Azer Fermaylıoğlu'na veririm. Buyur Fermaylıoğlu. Göyçenin en yakın, demek ki gidip gelen kendinden olan İnekboğan. Yani İnekboğan'da çoklu göyçeliler de yaşayıp, El İsmail'de yaşayıp. Yani bu kişi hemşe göyçeyle baş başa olup. Elbette Gedebey göyçe yaralmadı. Ele bil ki yarısı Gedebey'di, yarısı göyçe. Ancak orada Kelbecer de var bu yanda, o da doğmadı. Kazak da var, doğmadı. Yani onu ben o şekilde de diyebilirim. Təbrik edirəm bu gözəl gündə Loğman müəllimə ancaq yaradıcılıq uğurlar arzu edirəm. Eşq olsun sizlərə, sağ olun. Azər müəllim. Azər müəllim. Bircə dəqiqə mən istəyirəm Eldos müəllim. Eldos müəllim gəlin bura, Dünya xanım gəlir onu siz. Şimdi. Çox çox üzr istəyirəm. Məndən indicə xahiş elədilər. Dünya xanım əyləşmişdi burada. Deyəsən çağırdılar, getdi. Diplom təqdim olunub Hacı Loğmana. Əjdərov Loğman Məhəmmədoğlu, ictimai xadim, şair, publisist. Azərbaycan ədəbiyyatında, milli poeziyamızın zənginləşməsində, dövrün mətbuatın inkişafında göstərdiyi xidmətlərə görə təltif olunur. Dünya Ana və Uşaq İctimai Birliyinin sədri, Dünya Azərbaycanlıları Konqresi Qadınlar Şurasının sədri Dünya Əliyeva. 22 yanvar 2011-ci il. Sizin alışlarınızın sədasıyla mən təqdim edirəm. Buyurun. Sağlıqla. Thank you.
düşmürəm ağrıdır ey dərd ürəyimi dərd ürəyimi dərd ürəyimi dərd ürəyimi qədir bilməzlər ey yolda yüzdür qədir bilməzlər Mərd ürəyimi, mərd ürəyimi, mərd ürəyimi Səbrimi illərə pay eyləmişəm Dözmürəm ağrıdır dərd ürəyimi Qədir bilməzlərin yolunda üzdüm mehriban cəfakeş mərd ürəyimi Dünya məkirlidir bənzər zənana Dərdi qucaq-qucaq verir qanana Hiləgər iki üz yaltaq zamana Eyləyib sinəmdə dərd ürəyimi Baba gəlmişəm Könlümə nur saçıb Kəbə gəlmişəm Min dəfə Min kərə eyliyib Tövbə gəlmişəm Verbərəm şeytana Yurdur əyimi
Loğmanam, ilgarı kəm eyləmərəm. İtirsəm hər şeyi qəm eyləmərəm. Türkiyə çaqqala yem eyləmərəm. Qurdur ey yemiş, qurdur ey. Ürəkdən alqışlayaq bu gözəl yazarımızı, şairimizi. Var olun, var olun, fərmayda olun. Çox sağ olun, fərmayda olun. Bir ürəklə alqışlar, çox sağ olun. Mərhəmət Elçi jurnalının baş redaktoru Şakir müəllimi dəvət edirəm. O biraz tələsir, onun biraz işləri var, sözü var desin inşallah. Sonra Gülkar Atəşə, Kərəm müəllimə söz verəcəyik. Eldar İsmail burada bizim el aksaqqalımız çıxışını eləyəcək. Mən çox xahiş edirəm. Burada biz hamı, siz tez desin, ancaq hamı heç kim getməyəcək, hamı da hamının sözünü eşidəcək. Mən çox xahiş edirəm, biraz səbir olun. Aşıqlar da məni sıxır. Şairlər, ustadlar da, mən çünki cavanam. Vallahi indi biraz özümü itirmişəm. Məni çox üzr hesab edin, bağışlayın. Ona görə xahiş edirəm, hamı otursun, axşamımız burada, biz burada, gün buradayıq. Və sonra hazırlaşsın bizim 2007-ci il muğam müsabiqəsinin laureati Şəmsəddin müəllim hazırlaşacaq. İnşallah muğam üçlüyü. Buyur Şəm, buyur Şəkir bəy. Akşamınız xeyir olsun. Mətbuatımız həmişə sənət adamlarına, mədəniyyət xadimlərinə həmişə... Xahiş edirəm, eşidək. ...böyük diqqət yetirib və mədəni şuurun, milli şuurun oyanmasında və inkişafında mühüm xidmətləri olan sənətkarlarımızın yazılarını həmişə dərk edib. Bizim Alqat müəllim, xahiş edirəm, gəlin bura. Bizim müasir ədəbiyyatımızın ən böyük şairlərinin, sənətkarlarının yaradıcılarını öz gözəl əsərləri ilə davam elətdirən Hacı Loğman da bugün bizim fəxr duyduğumuz və iftihar hiss keçirdiyimiz şairlərdəndir. Elə buna görə də Mərhəmət Elçisi jurnalının redaksiya heyətinin qərarına əsasən tanınmış şair, publisist Hacı Loğman vətənə xidmət milli mükafatı ilə təltif olunur və bunu bu mükafatı imzalanmışdır. Redaksiya heyətinin sədri Akademik Budaq Budaqov və baş redaktor Şakir Əhmədli. Biz sizə uğurlar arzuluruq Hacı Loğman. Siz əsərlər sizdən. Sağ olun, minnətdarım. Mən məclis iştirakçılarından üzrlü bir xahiş edirəm ki, tədbirdə iştirak edə bilməxirə qədər Türkiyədən qonaqlarım gəlib şairlərdir. Hacı, onların da salamını sənə yetirirəm. Sağ olun, bağışlayasın. Çox sağ olun, Şakir müəllim. Mən hörmətli akademik Budaq müəllimizə çox böyük hörmətlə sayğılarımı, salamlarımı çatdırır. Mən bilirəm, o biraz xoşal deyil vəziyyət. Ona görə gəlmədi. Salamlarımı çatdırır, minnətdarım sizin diqqətinizə. Çox sağ olun, çox sağ olun. Alqat müəllim, xahiş edirəm, gəlin bura. Sizin mən dediyinizlə, təkidlə İlyas Tapdığa söz verdim ki, qoy əvvəlin aqsaqqal da aparsın. Sonra bizim yükü, onu cərəyən edən vaxtında biz Alqayt bəlmə söz verəcək. Buyursun Seyid, xeyir dost. Siz indi, mən belə gəlir ki, mənim burada çox böyük hörmətli alim, daim oğlu var. Namaz Yusifova söz verəcək. Qoy çıxış eləsin, sonra, qısa çıxışdan sonra Şəmsəddin müəllim çıxışı davam edir. Aşıqlar, xahiş edirəm, bax hamımız buradayıq, heç kim getməyəcək. Çox üzr istəyirəm. Qoy bu aqsaqqallar desin sözlərini. Bunlar mənim əlimə bircə dəfə düşmüş adamlardır. Da burada bunların əlimə salam varam. Hamımıza söz verəcəm, qadasını alaram. Buyurun. Namaz müəllim Yusif oğlu, xahiş edirik. Buyurasınız. Ürək sözü deməyə. Viranədir könlüm evi, qalanmamış nəyim qalıb? Möhnət qüssə qəm oduna qalanmamış nəyim qalıb? Min köküstə ötən taram, xəzan vurmuş bağça bar. Göz göz olub neçə yaram, sulanmamış nəyim qalıb? Nə duyğusuz, nə naşıydım, neçə qəlbin təlaşıydım. Mən bir şəffaf göz yaşıydım, bulanmamış nəyim qalıb? Dərdim bənzər Qaf dağına, qəlbim miskin otaq. Eşqin həsrət budağına calanmamış nəyim qalıb? Alqayda məldə çıraq, neçə aran, gör neçə dağ. Bu çölləri məcnun sayaq, dolanmamış nəyim qalıb? Viranədir könlüm evi, talanmamış nəyim qalıb? Arzu edirəm, Hacı Loğman da əlində çıraq. Azərbaycanı, dünyanın şərq aləmini gəlsin. Dünyamızın ən gözəl şehirlərini o təzədir. Bəyək dedim, həsəd aparıram ki, bir ilin, iki ilin müddətində Hacı Loğmanın biz yaradıcılıq günlərinə, konsert gecələrinə toplaşırıq. Gəlin ürəkdən Hacı qardaşımıza əl çalaq ürəklənsin, çox-çox dərin mövzulara getsin.
Namaz müəllim, çox xahiş edirəm, buyurun. Loğman yaxşı oğlandı. Bunun bu fitri istədiyi də son zamanlar meydana gəlib. Bunun sənəti bayaq bizim gözəl şairlərimiz onun haqqında çox sözlər deyiblər. Mən onlar qədər pafoslu sözlər deyə bilmərəm, amma Loğman doğrudan da bizi çoxdan təəccübləndirir. Bu sonuncu və birinci kitabı sonuncu olmasın. İnşallah gələcəkdə daha gözəl kitablar şahid olacaq, oxuyacaq. Loğman şair təbiətli bir ailədə doğulub, dayısı aşıqdır, anası çox şair təbiətli bir qadın idi, Allah rəhmət eləsin. Atası daha çox şair təbiətli bir kişi idi, Məhəmməd kişi özü bir el axsaqqalı kimi Göyçədə, Babacan kəndində məşhur idi. Eyni zamanda sinə dəftər bir adam idi, çox dərin. El sənətinə aid, xüsusilə aşıq musiqisinə aid bir çox məsələlərin dərinliyinə gedə bilən adam idi. Təbii ki, elə bir kişinin və elə bir ananın belə bir oğlu olmalı idi. Bir qədər gec olsa da Loğmana çox-çox müvəffəqiyyətlər arzulayıram. Mən doğrusu gözləmirdim söz veriləcək mənə. Amma bu qohumluq əlaməti olaraq bizlərdə də bəzi xırda şeylər var. Mənim iki qardaşım çox gözəl şeirlər yazırlar. Biri çap olunur, o biri çap olunmur. Amma mən heç o işlərdən başım çıxmır. Mən biraz kənar adamam. Ulduzlar səmada sıx olsun gərək. Bilmirəm kimi deyək, Gökəl Qayıt müəllim bilər. Göylər bu anında gözəl görünür. Ulduzlar səmada sıx olsun gərək. Göylər bu anında gözəl görünür. Gün... Yox. Mən üzr istəyirəm. Heç tənha olmasın. Loğmanın gününə düşdüm, şeiri yadımdan çıxdı. Loğman öz şeiri yadımdan çıxartdı.